Mən bura gətim Azərbaycana gəlmiş o ərəblərə de Kamaladdin müəllimin dostları, Fövqəladə Hallar Naziri cənab Kamaladdin müəllimin dostları. Və mən onları Lerik rayonuna dəvət eləmək istəyirəm. Kanalımıza Lerik rayon Piran kənd sakini Bayramov Altay Rəsunoğlu müraciət edərək bildirir ki, Lerik rayonuna 2018-ci il noyabr ayında intensiv yağış yağması nəticəsində yaşadıkları evin ətrafında sürüşmə baş verib. Məsələ ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinə müraciət etsələr də bir il sonra cavab verərək evlərin təmir tikintiyə düşdüyü cavabı gəldiyini bildirir. Lakin şikayətçi bildirir ki, bugünə qədər heç bir tədbir görülməyib. Daha ətraflı şikayətçinin özündən eşidək. 2018-ci il noyabr ayının 11-də Lerikə yağan intensiv yağan yağışlar nəticəsində bizim evin yanında gördüyünüz kimi bu ərazidə güclü sürüşmə baş verdi. Bununla bağlı dəfələrlə Fövqəladə Hallar Nazirinə müraciət eləsək də məlumatları var. 2019-cu bir il sonra 2019-cu ildə bizə cavab yazaraq bildirdilər ki, evimiz təmir tikintiyə düşüb, təmir olunacaq pul ayrıldığı halda. O dövrdən bu dövrə kimi heç bir nə təmir edildilər, nə baxdılar bizim şikayətlərə. Sadəcə elə məktublar veriblər bizə. O qədər Fövqəladə Hallar Nazirinə məktub yazmışıq ki, o məktubları evdən o sürüşmə ərazisində kimi düşsək, hələ o məktublar artıq qalar belə. Gördüyünüz kimi həyatımız bütün belə südü. Yağış təzə kəsib bizdə. Ha, göründüyü kimi baxın. Bütün buralar hamısı çatdı. Yağış təzə kəsib deyənə o çatlar görünmür suyu. Bunun evin içi hamısı belədir. Bunu təmir eləmişik ki, buradan belə deyim bu çatlardan özümüz onları şpaklovka ilə doldurmuşuq. Amma bunlar hamısı yazdığımız məktublardır. Hələ onlayn müraciətləri demirəm. Onlayn müraciətlər bir dənə yazsaz ki, nazirin atasına Lerik rayon sakini müraciət edib demək olar ki, saytların çoxunu yazmışdı xəbər saytları. Hər bir sayt yazmışdı. Keçən ilin may ayında idi səhvləmirəmsə, atam rəhmətlik Ağsaqqallar Şurasının sədri Fəttan müəllimə müraciət elədi ki, bəs dərdimizi oğlunuza deyin. Bizim şəraitimiz bundan ibarətdir. Acınacaqlı vəziyyətimizi ona çatdırın. Yəqin ki, o bildi, eləmədi. O ərəblərdən bir xahişim də var ki, hər ehtimala qarşı gələndə o çadırımızı da gətirin ki, Kamaladdin müəllim bizə ev tikməsə, heç olmasa o çadır həyətdə quraq, onda rahat yaşaya biləkdə. Yəni, bərbad şəkildədir bizim evlər. Bu, onların yazdığı bizə cavabdır. Yazıblar ki, təmir tikintiyə düşüb. Bu da geoloji xidmətin bizə yazdığı məktubdur ki, həqiqətən də sürüşmədədir. Belə deyim, bizim həyatımız təhlükə qarşısındadır.